Verilişin baş sponsoru Hüquq Müdafiə Bürosu, Azərbaycan International Consulting Center. Hüquqları pozulan, hüquqlarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Mayın 6-sı 2018-ci il tarixində ölkəmizin turizm sənayesində əsas tədbirlərdən biri olan AICC 2018 Hotel, restoran, turizm və səyahətlər sərgisi öz işinə başlayacaq. Sərgi Alov Qüllələri Kompleksi mərkəzində keçiriləcək. Tədbirin əsas təşkilatçısı Azərbaycan International Consulting Center. Təşkilatı dəstəklər Dadaşoğlu MMC, IPN Travel, Hüquq Müdafiə Bürosu, Türkiyə Universitetləri Məzunlar İctimai Birliyi, Ümumdünya Sağlamlıq Turizm Təşkilatı, Zenit Tours Travel Agency, Sterling Parfum. İştirakçılar arasında Azərbaycan, Bolqarıstan, İtaliya, İsveçrə, Mərakeş, Rusiya, Türkiyə və bir sıra digər ölkələri təmsil edən şirkətlər yer alacaq. Beləliklə, AICC 2018 sərgisi möhkəm işgüzar əlaqələrin qurulması üçün möhtəşəm platformaya çevriləcək. AICC 2018. Xanımlar və cənablar, talk show-nun aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Təşəkkür. Təşəkkür, təşəkkür. Məni çox istəməyinizin təzahürüdür də bu, hə? Minnətdaram sizə. Dəyərli qonaqlarımız, xoş gəlmişsiniz. Bugün nə gözəl xanımlar studiyamızın qonağıdır. Studiyanın ab havası bir başqa cürdür. Ceyran xanım, xoş gəlmişsiniz. Bugün belə deyim də sizin titullarınızla yox, sadəcə adlarınızla salamlamaq istəyirəm. Miradə xanım, xoş gəlmişsiniz. Yasəmin xanım, siz də xoş gəlmişsiniz. Əli müəllim, xoş gəlmişsiniz. Əli müəllim iş adamıdır. Proqramımızda artıq ikinci dəfədir, yoxsa üçüncü dəfədir iştirak edirsiniz? İkinci dəfə. Onda maraqlı olub ki, bir də gəlmişsiniz. Və Elçin müəllim, axşamınız xeyir olsun. Hər biriniz xoş gəlmişsiniz. Vaqifdə axşamınız xeyir olsun. Xoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, mən dünən sizə söz vermişdim ki, aprel ayının 11-dən itkin düşən xəyalə haqqında bizim bir açıqlamamız olacaq, bir xəbərimiz olacaq sizə. İzləyək, ardından bu haqda məlumat verəcəyik. Xəyalə Quluzadə Mehman qızı aprelin 11-də, deməli günorta saatlarında dükana gedirəm adı ilə çıxıb və aprelin 11-dən bugünə qədər hələ ki Xəyalə Quluzadədən bir xəbər yoxdur. Xanım, qızınızla ümumiyyətlə siz danışmışsınız, bəlkə istədiyi kimsə olub, ondan bir yerdə gedir. Xeyr, xeyr, istədiyinizə də olub. Qızın 16 yaşı var, nəzərə alın ki 16 yaşı var. 16 yaşı var, ola bilər kimləsə danışıb və yaxud... Ayın 11-də getdi marketə, qayıtmadı. Market çox uzaqdaydı. Yox, yox. Siz qız gec qayıdanda narahat olmadı? Narahat oldu, elə polisə də müraciət eləmişik. Axtarırlar, hələ tapılmır. Aprel ayının 11-dən bugünə qədər xəbəri çıxmayan xəyalədən, 16 yaşlı xəyalədən nəhayət ki, bir xəbər var.
Hər kəs xəyallərin axtarışı ilə məşğuldur və xəyalədən nəhayət ki, xəbər gəlib. Xəbəri bilmirəm, mən bir verim sizə, yoxsa xəyalənin qardaşı. Mən verim. Bizim 16 yaşlı xəyaləmiz, bilmirəm necə deyim, el dilində desəm qoşulub qaçıb, rəsmi dildə desəm ailə qurub. Amma yaşının 16 yaş olduğunu nəzərə alsaq, bilmirəm necə deyim ailə qurub. Xeyirlisi də ki, ailə qurum. Yəni, sağ salamatdır da, ailə qurum. Sağ salamat olmağına sağ salamatdır. Xəyirlərin qardaşı gəlib bugün studiyamıza. Adın nədir oğlum? Arzu da adın. Neçə yaşın var Arzu? Mikrofonu götür Arzu, zəhmət olmasa. Arzu, neçə yaşın var? Sən xəyirlərdən böyüksən, hə? 21. 21 yaşın var. Aha, haradan xəbər tutdunuz? Kim verdi xəbəri? Qohumlar xəbər verirdi, onun üçün Lənkərana gedib sıxırdı, oradan gətiriblər. Lənkərana? Bəli. Aha. Bəs gedəndə kimlə gedib? Elə bir ki, oğlanla gedib. Oğlanın adı nədir? Dəqiq bilmirəm, yəni məlumatım yoxdur ələk. Oğlanın adını bilmirsən? Yox, xeyir. Bəs anan, atan, oğlanın xəbərləri var kimdir aparan xəyaləni? Onların xəbəri var, bəli. Onların xəbəri var? Bəli. Sənin xəbərin yoxdur? Yox, mənim xəbərim yoxdur. Aydındır. Oğlum, təşəkkür eləyirəm, gedə bilər. Çox sağ ol. Get. Get. Sağ ol. Hə, mən 21 yaşı var, bilirsiniz. Ailədir, qardaşdır, bacısıdır. Mən bilirəm ki, bizim ekspertlərimiz, elə siz də əziz tamaşaçılarımız, 16 yaşlı bir Azərbaycanlı qızımızın ailə qurmasının əleyhinəsiniz. Kim razı olar ki, övladı 16 yaşında ailə qursun? Yəni, 16 yaşında bir qızcığazdır, o bir yeni yetmədir. Onun hələ kitabla, dəftərlə, müəllimlə, hazırlıqla ilgilənən vaxtıdır. Bildiyim qədərincə, nə bilim, 16 yaşında bir qız... Ər nədir, qaynana nədir, qaynata nədir, qayın nədir, baldız nədir, evə gələn qonağı necə qarşılayarlar, qaynatayanın qarşısında necə durarlar, bilmirəm, bunları 16 yaşında bir qız hamısını edə bilərmi, bilməzmi, bilmirəm. Mən danışdım, tərrədim. Ona görə mən razı olmadım ki, onun qardaşının yanında bu barədə biz söhbət edək. Yəni, o da gəncdir, heç görürsünüz, mən inanıram, 100% o oğlanın adını bilir. Oğlanın adını bilir, niyə bilmir ki? Sadəcə olaraq demədi. Yəni, onun qüruru var, demədi. 21 yaşında bir gəncdir. Xəyallərin anası ilə zəhmət olmasa bir telefon bağlantısı istəyirəm Tünzalə xanımla. Emma, Tünzalə xanımla. Tünzalə xanım, zəhmət olmasa bizim redaktorlar sizlə əlaqə saxlayırlar. Telefonunuz yanınızda olsun, sizə suallarımız olacaq xəyali ilə bağlı. Buyurun. 16 yaşında qız Lənkəranda o necə əlaqə qurub, necə tapıb onu? Hardan tapıb? Qoy anası məlumat versin görə, necə tapa bilərdi? Yəqin ki, əlaqə saxlayıblar, ardınca gediblər, yerin yurduyla maraqlanıblar ki, hansı ailəyə qismət olub, necə bir ailədir, oğlan kimdir? Onların hamısını yəqin ki, anası gilə araşdırıblar. Yəni, hər mənada 16 yaşında qızın ailə qurmağı düzgün deyil. Bu bir mənalı. Ancaq bugünkü gün, yəni, yaxşı ki, pis yerlə
Ondan sorağı gəlmədi. Yaxşı ki, ölüsü çıxmadı. Yəni, sağ salamatdır. Yəni, düşünək ki, Allah onu gələcəkdə bir gözəl ailədə ana eləyər gələcəyi üçün. Da, olan olubdur da. Yəni, bu başqa nə deyə bilərik ki buna? Olmamalıydı. Olub. Yaxşı, en azından belə deyək ki, biz Nuranə xanıma təşəkkür eləyək ki, bu məsələyə ciddi yanaşdı. Yəni, bir qızın ən azından, Ceyran xanım demişkən, diri xəbəri alındı. Ən azından tapıldı, belə deyək də, soraq oldu. Yəni, yaxşı mənada, pis mənada. Biz onu qəbul etsək də, etməsək də, bu hadisədir, həyatın baş vermiş hadisələrindəndir. Amma gəlin, belə deyək ki, yəni, bunu aparan şəxs ən azından bilməliydi ki, 16 yaşlı bir qızı aparıb, onun üzərinə iki qat məsuliyyət düşüb. Çünki 16 yaşlı qızın hələ ki ailə qurmaq imkanında deyil. Nə onun fiziki cəhətdən, nə mənəvi cəhətdən, nə əqli cəhətdən tam formalaşmayıb. Nə olsun, böyüyə bilər, boyu çıxa bilər, hündür ola bilər. Nuranə xanım, bax, pul verirlər, ibrət dərsi götürsünlər. Uşaqlarına, qız uşaqlarına diqqət etsinlər. Kimlə danışır, kimlə ünsiyyət qurur. Onlar hər gün bəri mütəmadi diqqət etsinlər və görsünlər ki, yəni, uşaqları öz başına, mən belə deyərim, öz başınalıqdır. Yəni, onu diqqətsiz bıraxıb ki, yəni, bu gör necə bu çörək almaq bahanəsində, mağazaya getmək bahanəsində, yəni, bu, yəni bu qoşulub gedir və Allah eləməmiş kimi o adam onu aparıb öldürə də bilərdi, hər şey ola bilərdi. Yəni, hər cürə hadisə başına gələ bilər. Və analar, qızlarınızı, təkcə qızlarınızı yox, elə oğlanlarınızı, evlatlarınızı, hər ikisi eyni. Diqqət edin, kimlə ünsiyyət qurur, kimin əhatəsindədir, kimin çevrəsindədir. Bu proqramların olması çox yaxşıdır ki, Rəna xanım, siz çox sağ olasınız ki, proqram necə edin vasitəsində izləyirlər, görürlər və məsuliyyət hiss edirlər. Və məsuliyyət hiss etsinlər ki, bu günləri biz evladlarımızı həyata gətiririk, dünyaya gətiririk və onların xoşbəxt olmasında da biz məsuliyyətliyik. Mütləq. Yəni, onları biz məsuliyyət daşıyırıq. Onlar elə, necə deyim, mənim qızım yaxşıdır, mənim oğlum yaxşıdır, bunu etməz elə deyil. Çevrə ki var, o əhatə ki var, elə sənin uşağını sənin qoyduğun tərbiyədən uzaqlaşdırır ki, heç sənin xəbərin də olmur onunla. Bəli, buyurun. Birinci növbədə mən hamını salamlayıram, Nuranə, sizi də salamlayıram. Uşaqların bir yerə gəlib çıxmamalı, uşaqların qorxuları. Adətən qız övladı ilə ana daha mehriban olur. Rəfiq olmalıdırlar, bəli. Olmalıdır. Anası o şəraiti yaratdı. Açıb deseydi, ana də məsləhət qarşısına gələrdi. Mən belə... Yenə də əsas olub ki... Kapılıb. Kapılıb. Ona sevim deyər. Amma mənə bir şey maraqlıdır. Bəs bu qız... Zəng eləyirdi. Nətər deyim? Hardadır indi hal-hazırda qızın ana? Xoşbəxt dəqiqələri keçirdirlər də yəqinindir. Mən bu, mən əslində bu məsələyə çox əsəbiyəm, elçim, mənə çox sual verməyəm. Anası? Yəni, elçim, mənim bir söz deyim də, yəni qız tapıldı. Bu, biz bunu bildik ki, qız tapıldı ailə qurmaq üçün. Ana, ən azından ana tələb eləməliydi, mənim qızım az yaşlıdır. Bugünkü gün o ailə qura bilməz. Çünki yoxdur, ana əgər tələb etsəydi... Yoxdur, o demək... Ana burada olmalıydı və tələb eləməliydi ki, ki onda xəbər eləsinlərdi, anası, bəli. Xeyr, xeyr, bilmirəm. Yox, ekspertlərin heç bir xəbəri yoxdur. Mən heç indi xəbərim o. Razılığını bildirdiyi üçün oğlunu göndərib də. Oğlunu göndərib, razılığını bildirir və salam. Sadəcə olaraq, mən Tünzalə xanımla, mən indi sizin sözünüzə qüvvət. Mən istəyirəm ki, biz Tünzalə xanımla, yəni qızın anası ilə, Xeyləyin anası ilə bir telefon bağlantısı yaradaq. Yox, bura gəlmir. Telefon bağlantısı yaradaq. Yəni, qızınızın, bilmirəm, bilirsiniz, yoxsa bilmirsiniz ki, ümumiyyətlə, Azərbaycan Respublikasının qanunlarına görə bu yaşda qız ailə qura bilməz. Yəni, bunu bilirsiniz, Tünzalə xanım, bunun sualını etmək istəyirəm sizə. Bəlkə heç Tünzalə xanım bunu bilmir. Studiyamıza gələndə dedi ki, qızımın və oğlumun ümumiyyətlə məktəbə getməyiblər, yazı yaza bilmirlər, kitab oxuya bilmirlər. Əgər bir ailədə ki, uşaqlar məktəbə getməyiblər, mən 100% inanıram ki, Tünzalə xanım indi elə bilir ki, elə 16 yaşında... Belə də olmalıdır. Rəsmi... Bəli. Artıq bu ailə qura bilər. Ailə qura bilər. Mən bilirəm ki, o elə bilir. Amma bir şeylə görürüm ki, həqiqətən də o qızın 16 yaşı varsa, qızın
o mikrofonu götürün, əlim əlimin yanındakını. Aha, bəli Elçi müəllim. Aha. Yox, yox, verin, verin. Yox, düz aparmadınız, düz aparmadınız. Mənə belə deyim. İkisini də dedilər götürün. Aha, buyurun. Buyurun, ikisini də gəlin götürün. Aha. Hə, buyurun Elçi müəllim. Siz amma zəng edin. Belə deyim də. Amma zəng edin siz. Nuranə xanım, indiki biz işin faktiki halından danışırıqsa, mən burada bəzi məqamlara toxunacağam. Yəni valideyn anasını deyək də. Anasının adı nə idi? Tünzalə? Tünzalə. Tünzalə xanım bilsin ki, o uşağı qaçırılmağın bilib, ailə qurmaq məqsədi ilə qaçırdıblar təbii ki. Amma bir şey var ki, ana onunla razılaşırsa, ana cinayət məsuliyyəti daşıyır. Eyni zamanda onu qaçırdan iki oğlan var, o da cinayət məsuliyyəti daşıyır. Yəni bu birbaşa az yaşlıdır. Başa düşdünüz mən nə demək istəyirəm? Az yaşlıdır. Yaxşı, indi mənim sizə sualım olacaq. Reklamlardan sonra cavablandırarsınız. Əgər qız özü öz razılığı ilə gedibsə, qız qaçırtmaq başqadır. Qızı zor tətbiq edərək aparıblar. Bu başqa məsələdir. Biri də var ki, qız özü öz ayağı ilə evdən hətta məktub yazır belə deyə. İndi xəyalə yazmayıb məktub, amma könüllü gedir. Bunun cavabını verərsiniz bizə ki, bizim valideynlərimiz, tamaşaçılarımız bilsinlər. Şəxsən mən də bilmək istəyirəm. Reklamlara ayrılaq. Hüquqları pozulan, hüquqlarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Mayın 6-sı 2018-ci il tarixində ölkəmizin turizm sənayesində əsas tədbirlərdən biri olan AICC 2018 Hotel, restoran, turizm və səyahətlər sərgisi öz işinə başlayacaq. Sərgi Alov Qüllələri kompleksi mərkəzində keçiriləcək. Tədbirin əsas təşkilatçısı Azərbaycan International Consulting Center. Təşkilatı dəstəklər Dadaşoğlu MMC, IPN Travel, Hüquq Müdafiə Bürosu, Türkiyə Universitetləri Məzunlar İctimai Birliyi, Ümumdünya Sağlamlıq Turizm Təşkilatı, Zenit Tours Travel Agency, Sterling Parton. İştirakçılar arasında Azərbaycan, Bolqarıstan, İtaliya, İsveçrə, Mərakeş, Rusiya, Türkiyə və bir sıra digər ölkələri təmsil edən şirkətlər yer alacaq. Beləliklə, AICC 2018 sərgisi möhkəm işgüzar əlaqələrin qurulması üçün möhtəşəm platformaya çevriləcək. AICC 2018. Çıxış yolu proqramının baş sponsorlarına dərin təşəkkürümü bildirirəm. Hüquq Müdafiə Bürosuna və Azərbaycan International Consulting Center şirkətinə, xüsusilə Əli bəyə təşəkkürümü bildirirəm və əziz tamaşaçılarımız, sizin hər birinizi yenidən dəvət edirəm. May ayının 6-sı 2018-ci ildə Üçalov qülləsində keçiriləcək çox möhtəşəm bir sərgidə iştirak etməyə. Saat 12-dən axşam saat 18-ə qədər bu sərgi davam edəcək. Hər biriniz gələ bilərsiniz. Dünyanın bir çox dövlətlərindən Azərbaycanımıza, paytaxtımıza ünlü iş adamları gələcəklər. Əli bəy, siz də orada olun. Çünki iş adamları orada iştirak edəcəklər. Xüsusilə restoran, otelçilik, səyahətlərlə, turizmlə məşğul olan şirkətlər, tibbi turizmlə məşğul olan şirkətlər sizin üçün yeni sazişlər imzalanacaq bir məkandır və siz də bundan istifadə edin. Dediyim kimi, may ayının 6-sı hər kəsi açıq qapı olduğuna görə, bax bu ünvanda gözləyirik. AICC 2018 hər birinizi dəvət edir. Belə, mənim əzizlərim,
Elmirə xanımdan xəbər bilək, görək xəyalənin, 16 yaşlı xəyalənin anası Tünzalə xanım bizimlə əlaqə yaratdı, yoxsa yox? Aha, Tünzalə xanım bizimlə əlaqə yaratmaq istəmirsiniz. Niyə? Səbəbini mən bilmədim. Siz bizim proqramımıza gəldiniz, dediniz ki, qızım itib, biz də ürək açıqlığı ilə sizin dərdinizə şərik olduq. Ekspertlərlə bərabər proqramımızın nə qədər müddətini məhz sizin qızınıza həsr etdik. Hər gün, gündə bir neçə dəfə olmaq şərti ilə qızınızın foto şəkillərini, adını söylədik və onun tapılması üçün buradan müraciətlər etdik. İndi sizin qızınız tapılıb, çox yaxşı. Mən bilirəm, siz sevinirsiniz. Sevinciniz sona qədər olsun, inşallah sona qədər olsun. Çünki bizim proqramımıza çoxlu sayda gələn analar var ki, məhz qızları həddi buluğa çatmadan, rəsmi nigaha yaşları düşmədən ailə həyatı qurublar. Sonradan sizin qızınızın başına belə bir şey gəlməsin. İnşallah ki, xoşbəxt olsun. Amma belə analar çox bizə müraciət ediblər. Nuranə xanım, olar mən bir söz deyim. Buyurun. Tünzalə xanım, mən də Sabirabaddanam, düzə gəzliyim orada keçib, az yaşasam da, yəni Sabirabadlıyam. Yəni sizin bu hərəkətinizdən mən utandım. Heç olmasa siz bu qədər sizin üçün işlər görülüb, uşaqlarınız haqqında reklam verilib, deyilib və sizin qızınızın gələcəkdə xoşbaxt olacaqsa, bu verilişin sayəsində xoşbaxt olacaq. Çünki o insandan məsuliyyət hiss edirlər ki, yəni onlar adı proqramda ad hallandı və Nuranə xanım, mən Tünzalə xanım əvəzində sizə təşəkkür edirəm. Mən elə Sabirabadlıların adından sizə təşəkkür edirəm ki, siz Sabirabadlı bir xanımın, yəni bu günləri tapılmasında, ayrıca demirəcə çıxılmasında sizin və çıxış yolu komandasının böyük rolu olub. Və Tünzalə xanım, sizə yaraşdırmazdım bunu bir ana kimi, bir xanım kimi, yəni siz ən azından telefonu açıb Nuranə xanıma deyərdiniz, onun komandasına deyərdiniz ki, bəs belə bir şeydir. Yəni mən sizin yerinizə xəcalət çəkdim. Yo, burada belə deyək də, xəcalət çəkdim. Siz niyə xəcalət çəkirsiniz? Ən azından məsuliyyət onların üzərindədir. Təbii ki, siz vuruladınız. Veriliş vasitəsi ilə bir qızın həyatı aşkarlandı, onun gələcəyi üçün bəlkə də deyərdim, hətta bu veriliş təməl qoydu, yəni məsuliyyət qoydu onu aparan oğlanın şəxsin üzərində ki, yəni bütün sosiallaşdı, bütün ictimailəşdi və bütün xalq bildi ki, bu məsələdən xəbərdar oldu ki, bu qızın axırı nə oldu, kim apardı, məsələ nə yerdədir. Amma ananın üzərinə düşən ən böyük vəzifə bu idi ki, necə ki, bura gəldi, Nuranə xanımdan tələb elədi, günlərlə onun reklamı getdi, amma ən azından o təşəkkür etməlidir. Biz komandaya yox, elə Nuranə xanıma təşəkkür etməliydi. Təşəkkürümü bildirirəm, amma mən belə deyim, Tünzalə xanımın timsalında siz də bayaq analara müraciət etdiniz. Mən də buradan analara müraciət etmək istəyirəm. Qızlarınız 14 yaşından sonra, ümumiyyətlə həm oğlan, həm qız, amma xüsusilə qızlarımız, onların yaşının elə bir dövrüdür ki, onlar artıq anadan, atadan bir balaca pünhan dayanırlar. Hətta belə deyim, paltar geyinib soyunanda belə anadan artıq utanırlar. Artıq belə deyim, evdə bir otaqları varsa, otağı arxadan bağlayırlar. Düzdürmü? O yaşı, yəni hamı yaşayıb. O dövründə, bunu mən demirəm, bunu psixoloqlar deyir. Bizim proqramımıza gələn psixoloqlar dəfələrlə bunu deyiblər, biz də onlardan öyrənmişik. O dövrdə məhz nəzarət mi deyim, güclü nəzarət mi deyim, hətta belə deyim də gizli nəzarət, özü bilmədən, özü bilsə sizdən küsəcək. Hə, həssaslıqla yanaşmaq, dost olmaq, əgər sizlə rəfiqəlik etmirsə, dolayısı yolla onun rəfiqələrinə bir yol tapmaq, onlarla, elə bilin ki, siz də cavansız. Əgər onlar yazışırlarsa, deyək ki, onların bir sosial şəbəkədə, bir Facebookda, deyək ki, bir adı varsa, siz də ora bir ünvanlanın, siz də onlara qoşulun, ən azından bilin ki, onun ətrafında kim var. Tünzalə xanım burada əyləşəndə söylədi ki, qızım, ümumiyyətlə bir oğlan adında bir insan ola bilməz, heç kəsi tanımır. Hərif tanımır, adını yaza bilmir, soyadını silə bilmir, ümumiyyətlə kitab tanımır, amma dedim ki, telefonu var, dedi telefonu var. Bəs o WhatsApp-da necə işlədir? Və telefon. Ən böyük elə səhv orada eləyiblər ki, 16 yaşlı gənc qızın əlinə telefon verə bilir, amma onu təhsilə yönəldə bilməyir. Hamı da var. Təhsilə yönəldə bilməyir. Əgər o təhsilə bir paltar alıb o qızı bugünəcən təhsilə yönətməyibsə, deməli, telefon hamı da var, təhsil də hamı da var. Bugünkü gün o xəyalənin, yaşıqların hamısı məktəbli idi. Hamısı məktəbli idi. Ən azından məktəb, təhsil, tərbiyə həmin qızı formalaşdıracaq idi. Yəni, tərbiyə və təhsil bərabər şəkildə
paralel şəkildə şagirdlərə ötürülür. Və bu zaman həmən qız məktəbə getsəydi, təhsil alsaydı, onun təhsili ilə bərabər tərbiyəsi də formalaşacaq idi. Ətraf mühitdə dostlarla təmas quracaq idi və bu qədər tələsməyəcəkdi ərə getməyə. Çox təəssüf, Yasəmən xanım, çox təəssüf edirəm. Yenə də söyləyək, xoşbəxt olsun, yaxşı ailəsi olsun, yəni onu orada başlarının üstündə saxlasınlar, başlarının nə deyim, təəssüflə deyirəm bunları, çox təəssüflə deyirəm, çox təəssüflə deyirəm. Mənim ürəyim ağlayır ona, 15-16 yaşında bir qızın, o hələ bilmir ailə nədir. Amma sizi başa düşürəm mən, amma sizinlə razılaşmıram, bilirsiniz niyə görə? Siz niyə görə deyirsiniz ki, mən istəyirəm o Allah xoşbəxt eləsin, belə filan, onun nəyə görə? Özünüz burada deyirsiniz ki, o bir cinayətdir. Necə xoşbəxt ola bilər? Onda bu az yaşlını biz buraxaq, üzr istəyirəm. İnandırım sizi, onu da bilirəm. Üzr istəyirəm. Az yaşlını biz buraxaq ki, əslində bədbəxtçiliyinə biz şərait yaradırıq onun. İndi mən də onu desəm, o ana indi başlayacaq ağlamaq. Deyirsiniz ki, zəng vurub deyib ki, ay ad gündədir, qızının ad günündədir, haradadır bilmirəm. Bəs qızım bu axtarırdı, tapıldı, özü də bildi ki, az yaşlıdır. Dedim, onu qaçırdan adam, mən onunla danışdım. Cinayət məsuliyyətinə cəlb olunacaq. Ona görə ki, sizin də xəbəriniz olmadan onu qaçırdım. Birinci növbədə o təhsillə bağlı mən bunu qeyd edib. Elçin, mənimlə yadıma yaxşı düşdü. O qədər danışdıq, reklam arası yadımdan çıxdı. Mən reklamdan öncə sizə sual vermişim. Bəli, sualın cavabını istəyirəm. Ona gəlirəm. Deməli, təhsillə bağlı. Yadınızdadırsa, bir neçə illər bundan öncə ucqar rayonlarda oxumayan qızlarımız demək olar az yaşlarında, 15 yaşında ailə qururdular, ərə verirdilər. Nəyə görə? Təhsildən kənar idilər, cəmiyyətdən kənar idilər. Amma indi baxırsınız qızlara, 27, 28, 30 yaş hələ oxuyurlar, davam edir. Bunu faktdır, biz bu dəqiqə görürük. Gənc oğlanlarımız belə 30 yaşından sonra ailə qururlar, iş qururlar özlərinə, oxuyurlar, evlər. Ondan sonra bu təhsildən kənar olduğu üçün axı, məşğuliyyət yoxdur, bilmir neynəsin, bu adam heç bir şey deyirsə, savadı yoxdur, oxumayacaq bu bundan sonra. Bunun üçün birinci... Düşüncəsində yalnız olacaq. Bəli, birinci yerdə hansı bunun üçün, belə deyim də, əlverişlidir, təbii ki, ailə qurub çıxıb, yenilik bunun üçün budur. Yenilik axtarır bu adam, bu insan. Bu yenilik axtardı və tapdı ailə qurmağı. Kimləsə danışdı, həmin o adım bilmədiyimiz oğlanlar. Qoşuldu, qaçdı. Bu belə. Əgərlərim, bu qızın, deməli, qaçırılması ilə bağlı deyirəm, bu insan alıverdi və insan oğurluğudur bu. Mən burada qeyd edəyim. Deməli, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 144-cü maddəsi ilə bu qız qaçırılıb. Düzdür, bu artıq nədir? Qaçırılma, adam oğurluğudur. Adam oğurluğu. Və onu da qeyd edəyim ki, əgər qız razı olsa, özü öz dili ilə yazsa ki, mən bəli, öz razılığımla getmişəm, bəli, o zaman oğlan məsuliyyətdən kənarlaşır. Amma bir şey var, axı bu az yaşlıdır. İndi onu da qeyd edəyim ki, bu istənilən halda cinayət məsuliyyətinə cəlb olunacaq. Əgərlərim, bu qız gedibsə, mən üstü örtülü deyirəm burada, belə deyək də, qız artıq neçə gündür oradadır, qızı, belə deyək də, məcburi şəkildə qız gedibsə, bu halda, məcburi şəkildə gedibsə, dediyim kimi, 144-cü maddə ilə bu cinayətdir. Amma qız gedib artıq bu ailə həyatı yaşayırlarsa bunlar birlikdə. Yəni, özü gedibsə, könüllü olaraq. Siz mənə, bir dəqiqə, qulaq asın mənə, istənilən halda, mən sizə dedim axı, əgər 16 yaşı olmasaydı, böyük olsaydı, qızın öz razılığı ilə cinayət daşımır oğlan. Amma burada az yaşlı olduğu üçün istənilən halda bu qaçıb. Başa düşdünüz məni, 16 yaşı var, bu adam qaçırdıblar. Yəni, könüllü məsələsini qoyur. Yox, axı az yaşlıdır bu, 16 yaşı var. Az yaşlı olduğuna görə. Diqqətlə qulaq asın, əziz tamaşaçılar, əziz valideynlər. Bunları bilməliyik biz hər birimiz, davam edin. Və qeyd edelim, yarımçıq qaldı sözüm. Az yaşlı olduğuna görə. Az yaşlı olduğuna görə. Və bu ailə həyatı artıq yaşayırsa, amma belə deyim də, onun az yaşı olduğu üçün, burada isə, bəli, mən üstə örtülü deyirəm, Cinayət Məcəlləsinin 152-ci maddəsi ilə də az yaşlığa, belə deyək də, zorakılıq deyək də, yəni istismardır da bu. Onunla bağlı oğlan ikinci bir cinayətdir bu. Başa düşdünüz məni. Bu da var, mən indi burada tam açıqlaya bilmirəm. Yəni, yəqin hamımdan başa düşdü. O nöqtə nəzərdən deyirəm ki, istənilən halda burada cinayəti daşıyanlar işin faktiki alında nədir, kimlərdir? Birinci növbədə qaçırdan onu oğlan. İkinci növbədə anası deyirsiniz ki, razıdır.
Düzdür? Allah xoşbəxt eləsin. Nə danışırsınız siz? Axı bizim qaydalarımız var, hüquqi dövlətdə yaşayırıq, konstitusiyamız var. Konstitusiyada da göstərilir ki, 18 yaş, 17 yaş olar yerli icra orqanının orada icazəsi ilə birili nəzərə almaq olar. Onun sağlamlığı, onun fiziki durumu, hər bir analiz olunandan sonra təbii ki, ona hədə edilə bilər. O da ki, 17 yaşı olsaydı, bu adam az yaşlıdır. Ona görə də bir mənalı olaraq, oğlan da cinayət məsuliyyətinə cəlb olunmalıdır. Hətta siz burada çıxış yolu verilişi olaraq, biz də hüquq müdafiə bürosu olaraq, biz gözümüzlə gördüyümüz şeyi necə gizlədə bilərik? Yox, biz gizlətmirik, biz gizlətmirik. Yox, nəyə görə deyirəm mən? Bir şey də yoxdur burada. Yox, siz burada deyirsiniz, onda razılaşaq, Allah xoşbəxt eləsin. Yox, biz bir mənalı olaraq qanunla, qayda ilə gediriksə, buradakı ekspertlər hamısı birlikdə, biz onu axtarmalıyıq, polisə xəbər verməliyik. Bugünkü gündə bu uşaq ailə qura bilməz, az yaşlıdır bu, bir mənalı olaraq. Biz buna şərait yarada bilmərik, biz bir dənəsini biz geri qaytarmalıyıq ki, obrislərə də nümunə olsun, yoxsa yerinə... ...deyək ki, qaçırtmışam, vəssalam, adı mənlə çıxıb və bugün geri qaytarmaq olmaz, başa düşmədim. Onda mən də gedim, bir səhvdir, eləmişəm deyilsin, hə? Amma mən gedim, birin, məsələn deyirəm, bir... Birini öldürüm, sonra deyim ki, səhv eləmişəm, onu da bağışlayacaqlar məni. Bəs bu necə bağışlana bilər? Bir gənc qızın ailəsi bədbəxt olur bu insan artıq. Niyə görə? Niyə bununla razılaşırlar? Onun anası da, atası da, onun ağlı kəsən bu işdə kimin həsi varsa, onların hər biri cinayət məsuliyyətinə cəlb olunmalıdır. Bir mənalı olaraq. Və siz bu işi dayandırmırsınız, nə də bağlamırsınız. Onu araşdırırsınız, onlar yaşadığı rayonun polisinə birbaşa xəbər vermək lazımdır, adı, soyadı. O nəyə görə ailə qurmalıdır? Qanun buna yol vermirsə, biz niyə yol verməliyik? Sual verirəm. Bunu müzakirə edin. Mən bir dənə sual verim. Mən sizdən razım. Mən sizdən razım. Biz oğlan da yaşın bilmirik. Hə, oğlan da yaşın bilmirik. Biz oğlan yaşın bilmirik. Bəlkə heç oğlan özü də az yaşlıdır. Bunlar az yaşlı olaraq... Yox, nə olsun? Orada da var. Bəli, 18 yaşa çatır. 18 yaşa qədər valideynlərin himayəsi altında olur, valideynlərin razılığı əsasında olur. Reklamlara ayrılacaq. Biz bu arada Tüzalı xanımla əlaqə saxlaya bildinizmi? Tüzalı xanım yenə mi telefonlara cavab vermir? Telefonlara cavab vermir. Tüzalı xanım, inanıram ki, siz Elçin müəllimin dediklərini eşitdiniz. Mən çox yumşaq tərzdə danışdım. Amma Elçin müəllim çox kəskin danışdı, yəni qanunları əldə tutaraq danışdı, Azərbaycanın qanunları ilə danışdı. Amma mən biraz yumşaq danışdım, düzdürmü? Mən belə deyim də o qadın hissiyatı ilə an olaraq sizi düşünərək danışdım, sizi düşünərək danışdım. Amma Elçin müəllim gördünüz elə kəskin danışdı ki, bir mənalı olaraq mən fikrimdən daşındım. Mənə elə gəlir ki, reklamlara ayrılaq üzr istəyirəm. Reklamlardan sonra talk show-umuz davam edəcək. Artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Belə, əziz tamaşaçılarımız, mən güman elədim ki, Ceyran xanım bu reklam fasiləsindən Xəyalənin anası Tünzalə xanım bizimlə əlaqə saxlayar. Çünki Elçin müəllim çox kəskin formada söylədi ki, burada Xəyalə az yaşlı olduğuna görə çox da siz sevinirsiniz. Bəlkə də, bilmirəm, toya hazırlaşırsınız, bilmirəm, nələr eləyirsiniz orada. Amma Elçin müəllim kəskin olaraq söylədi ki, o az yaşlı olduğuna görə burada artıq cinayət əməli var.
mən güman elədim ki, siz bu sözlərdən sonra bir narahatçılıq keçirdərsiniz, zəng edərsiniz, amma sizdən zəng gəlmədi. Belə, nə etməliyik Elçin müəllim? Bu işlər onsuz da hüquq müdafiə bürosu məşğul olur. Buyurun. Belə deyim də, bugünkü gündə əgər biz hüquqdan danışırıqsa, insan haqlarından danışırıqsa, həm də mən eyni zamanda Beynəlxalq İnsan Haqları Bürosunun Azərbaycan nümayəndəni ekspertiyəm. Belə deyim, bugünkü gündə biz hər hansı bir qanun pozuntusu görürüksə, həm də ki, az yaşlı yeniyetmənin, belə deyək də, məktəblinin bunu göz yuma bilmərik. Tək mən yox, siz qarşıq, bütün ekspertlərimiz. Bunun üçün biz, təbii ki, bugün artıq gecdi, mən efirdən sonra özüm bu işlə məşğul olacağım. Sabah Lənkəran polis idarəsinə özümüz şəxsən müraciət edəcəyik, 102 xidmətinə və yazılı surətdə. Bu, rəsmi? Bəli, yazılı surətdə. Rəsmi olaraq məlumat verəcəyik ki, bu işlə məşğul olsunlar, ciddi məşğul olsunlar və nəticəni də biz yəqin ki, növbəti proqramlarda verilişdə bildirərik bizə verilən məlumatı. Bir mənalı olaraq bildirirəm. Yol verilməz bir hadisədir. Təşəkkürümü bildirirəm sizə. Belə, əziz tamaşaçılarımız, bu barədə sizə məlumat verəcəyik. Keçid alaq Vaqif dayının məsələsinə. Vaqif dayının məsələsi çox uzun və qəlizdir. Vaqif dayı, mən sizi o qədər gözəl başa düşürəm. Vaqif dayı bizim proqramımıza gələndə qarşı tərəf olaraq gəlmişdi. Çünki şikayəti edən Vaqif dayı deyildi, nə də onun xanımı deyildi, evin gəlini idi. Vaqif dayının dünyasını dəyişmiş oğlunun ikinci həyat yoldaşı, həm də onun xalası qızı. Yəni, söhbət evin bölgüsü ilə, bölgüsü də deməzdim. Yəni, bu adamlar, bu ana-ata oğlu itirib, gəlin də uşaqlarının atasını itirib, həyat yoldaşını itirib, amma bir yerdə bunların yaşamağı heç cür düz gəlmirdi. Başqa ailə olsa, bəlkə də onların hər birinin acısı eyni acıdır. Bizdə deyir, adətdən də Azərbaycanda evdə bir əziz adamımız dünyasını dəyişəndə onun şəkilini evin yuxarı başında bir yerə vururuq. Əgər bu evdə bir şəkil varsa, o şəkil bu evin adamları üçün, hamısı üçün əzizdirsə, gərək onun ruhuna hörmət olaraq, bunlar bir arada birləşəydilər, bir süfrənin arxasında hər axşam yemək yiyərdilər. Amma belə olmadı. Vaqif dayının gəlini nə yerə sığır, nə göyə sığır. Hə, Vaqif dayı? Vaqif dayıda boynu bükük qalıb öz həyat yoldaşı ilə bərabər. Mən Vaqif dayı birinci dəfə siz gələndə bura, belə deyim də, bir başqa cür yanaşmışdım məsələyə. Sonradan sizlə söhbət etdim, xanımınızla söhbət etdim və ekspertlərimizin rəyi nəticəsində tamamilə fikrimiz dəyişdi. Bir xatırlatmamız var, xatırlatmamızı izləyək. Bizə müraciət edən solmazdı və bugün internatda qalan iki uşaqdır. Axı bu yazı deyir ki, mənim deyir qaynanam, qaynatam imkan vermir mənə yaşamağa ki, ona sual verin, qızım, niyə qoyub internata? Ölmüş, hə? Qızım, evdən. Bəs mən də. Babam deyir ki, arxançılıqdan ötürü qoyub. Kötox vermişik ona. O zaldan təpi ilə qırır, deyir, sizi burada məhv eləyəcək. Vaqif dayı, sən onun qazını kəsirsən, işığın kəsirsən, suyun kəsirsən. Üzr istəyirəm, kim dedi? Siz bunu haradan bilirsiniz? Vaqif, çəkilişə gedənlər işığı yandırıblar, işıq yoxdur. Suyu açıblar, su yoxdur. Gedib qonşudan su gətirir. Bankomat var, bankomat. Deyir, kart vermişəm, kart vermişəm, getirir də abə. O il yarım, mənim həyət evimi, həyətim küçənin qapısını, evin qapısını, ciddədi, qardaşlarını, atasını, anasını. Ay, Vaqif dayı, bir dəqiqə dayanın, hə. Yerləşdirdi hamısını, yerləşdirdi mənim evimə, bütün də ciddədi və salam. Atası, anası sənin bacın deyil. Bacım nə olsun ki, bacımdır? Mən lazımdır, mən evimdə yaşayam. Sənin evinə gətirdim. Mən evimdə niyə yaşamalıydı? Və mərkəməyə bax da, mərkəmənin sənədına bax. Mərkəmə çıxardım. Bu xatırlatma Vaqif dayı ilə xanımı birinci dəfə bizim proqramımıza gələn günün xatırlatmasıdır. Gəlin də gəlmişdi, atası da gəlmişdi. Və Vaqif dayı, sizin evinizə kimlər gəldi bizim ekspertlərimizdən? Kimlər gəldi? Sizin ekspert sizdən gəldi. Birinci növbədə hamınızı salamlayıram. Allah sizə ömür versin. Sizin bu komanda azad çıxış yol komandasına Allah həmişə belə yolunuz açıq olsun, yaxşı olasın. Sağ ol, başda siz olma şərtilə.
Bilirsiniz nə tərdi? Gələn gəldi, özü də gəldilər, gördülər ki, vəziyyət nə yerdədir. Bu, real nə oldu? Yəni, qaz deyir, qaz var. Işıq deyir, ışıq var. Su deyir, su var. Ay, sağ qurban olun. Özü də mən sizdən açıq deyirəm. O şey ki, mən o bankama kağızlarını vermişəm özünə. Kimin yanında? Özüm verməmişəm ki. O, mən bilirəm ki, maddiyə çəkib verməyib. Hamın alladacaq. Mən də uçasko, üzr istəyirəm, saha müvəkkilini çağırdım. Onun yanında, saha müvəkkilinin yanında bu hamısını verdim ona. Dedim, deyə, axşı, bala, suyu da özün ver, qazı da özün ilə, ışığı da, yaşa. Vagif dayı, belə yumşaq tərzdə dedin ona. Ha, ay, toba, and olsun Allaha, balalarımın canı. Həbə, mən nə təmən qədər ki, ay, qızım, mənim 72 yaşım var, mən təzənə bundan sonra bu eləmə, vaxtı keçib. Ay, qurban olun canı. Bu bir. İkincisi, bununla yaşadığımız müddət ərzində bunun atası, anası, qardaşları mənim evimdə, həmin bu evdə yaşadılar. Hamısını yığdı ora. Vagif dayının qaynından söhbət gedir. Bəli, qardaşlarını, özü, hamısı. Yox. Baldızınızdan və baldızınızın həyat yoldaşından. Bəli, bəli. Mən bacamağım da belə deyək, də, doğru deyəcə desək. Hamısı gəldilər, orada yaşadılar. Bəli. Bizi də ki, yoldaşımla bir yerdə qardaş atırıq ki, nə başı zarğıdım. Biz də getdik, qaldıq ayrı yerdə. And olsun Allaha. Bir il biz ora yaxın dura bilmədik. Bütün qonşular bilir. Axırı mən dedim, ay, bən nə təhər eləyim, ay Allah bə. Getdim, verdim məhkəməyə. Məhkəmədə biz dedik ki, bu uşaqlar gəlin, qalsın, amma biz xaric eləyirik. Bunun dədəsini, onu qardaşı zaten buradan çıxardı. Qətnamə də belə oldu. Həmin qətnamə də bu dəqiqə məndə evdədir. Sizə göstərmişəm. Elçi müəllimə də göstərmişəm. Allah sağlıq versin. Baxıb ölçüsünə. Vagif dayı, indi sizə gələndə bu dəfə kimlər gəlmişdi? Bizə gələndə, indi gələndə Abil müəllim gəlmişdi. Bir də ki, Mehriban xanım gəlmişdi. Mehriban xanım gəlmişdi. Bəli, hər ikisi gəlmişdi. Vagif dayı, gəlin baxaq görək onlar getdilər və orada nələri şahid oldular. Baxaq ardından da. Buyurun. Gelmişəm. Niyə nədir? Gelmişəm. Bahanə.
Gülsiyədə demişəm. Bir qaqam onu çağırın gəlsin bura. Gülsiyədə demişəm. Baxın, arkadaşlar. Lazım durbasını buxnimə gedən xətti. Kəsib götürüb aparıb öz evinə. Gətirmişəm, usta düzəltdirmişəm. Işığımı getmişəm, qəhrəman müəllim var. Çək. Işıq idarəsinin rəisi. Gəlib orada ışığı bağlamağa. Nümayəndəsini göndərib, işçilərini göndərib. Bu kişi çıxıb onları qavıbdır. Sənin niyə ışıq bağlayırsan? Suyu şaçıqı niyə qırıb ki, su gəlmir mən? Məncə qonşudan gedirəm. Niyə mən suyumun içinə? Bu elə arsız. Gidir ki, əslində mən məsələn bu xanımın yerinə olsam, Allah and olsun, söz-söhbət olmasın deyə, başım ağrımasın deyə, heç nə xala sayaram. Nə xalan, ərin sayaram, uşaqlarımı da alın, alın ərimə rəhmət. Fayda da ona 100 manat pul verirəm, babasın yaşasın. Bu kişiyə, bax bu kişinin özünə. Bəli. Bax, buranı bütün bağlatdıraram, bağlatdıraram. Bu kişiyə elə yaxşı, bir dəqiq, elə yaxşı remont elətdirərəm, həyatım da ola, qapımı da oradan qoyaram, şah abbası kimi yaşayaram. Bu tükür, bu. Allah. Nədə tükür? Kişə özü qalsın da onda. Kişi gəlib bizim efirdə deyil. Necə bunun özünü mən təkkə deyilərəm? Onda burada mən desin, sizə söz versin ki, bu kişinin özü qalsın. Mən niyə qarım orada? Bura mənim evimdir. Sən kimsən axı burada verəm cavabı? Mən istəmirəm. Sən kimsən istəmirəm? Niyə ki? Bu onun həyatı olsa. Verbə qalım, onun dedikləri o kişinin dedikləri. Səfərciyyətdir. Onun dedikləri, heç onların dedikləri bir şey. Mən onların dedikləri, remont edirəm, köşkün qalsın. Nəzarət, demirsən? Nəzarətinə. Biz o boyda etirəm. Mən eləyirəm, remont edirəm, köşk qal. Bunlar onu fikir əlçir ki, dədəli, analı qalıblar burada Bakıda küçədə. Yaşayış yerləri yoxdur. Mən oğlumun ölüm kağızını vermirsən. Vermişəm. Vermiyib. Vermiş. Babamın ölmüşü vermişəm. Biri sənə əli ilə vermişəm. Vermiş. Gedək məhkəmiyə. Gedək məhkəmiyə. Uşaqlara deyil pul zəhmələyə. Ölüm kağızım vermiş. Bir dəqiqə. Bir dəqiqə. Xaraş eləyirəm. Əslini vermiş. Vermiş. Əslini lazım. Gəlin gedək. Əmri Məhərrəmin evindən 2000 dollar pul oğuruyub. Bu adam. Onu oğuruyub qutarandan sonra gedib çıqanla əlaqə saxlayıb. Çıqanla bir yerdə istəyib keçsin. Bəli, tamojna. Tamojna. Orada bunu tutublar. Tutublar, saxlayıblar. O da məhkəmədə oxudum da. Burada nə var ki? Sərbə eləyiblər. Bəli, indi bax. Sizi o dedi yalandır. Qəsdi bələşin. Yox, yox, yox. Bunu dediyi yalandan mənə böhtan atır. Baba, bir şey yox. Məhkəmədə qərarda var da. Ben neyle maliyim? Sizi tutuplar, sizi tutuplar. Tam o yüzden sizi tutuplar. Migrasyon hakimler. Beli. Beli. Siz haber ben uşaklar neyle maliydi? Orada saklamak. Uşaklar da götürüp geldi. Ne zannede maliydi? Uşakları. Uşakları ben elinden alıp götürdüm. Ben burada iki evimde uşaklarımla nece de devletin kanunu var. Mən burada yaşamaq hüququ verib, mən bu evdə də yaşayıram. Ya ben yaşadan istəyirəm. Əgər mən bu evi... Bizi qalasın. Nə burada başı vurur, başına qatıb gedirməyəcək ki, ay babamla mən öldüm. Hayır, bax da niyə evi çıxsın? Bax, kimin həyəti belə olar? Uşağın qəpçini. Niyə qoymursan? Oran dənə niyə qırırsan? Bunu əli tutmuşam. Onu bağlamışam. Bıra gəlin. Telefon qoran niyə qırmırsan? Pəncərəni yəqin. Dənə bax, əli üzvə dənə mən qırmam. Yox! Sizin necə qulluğunuzda durdum? Mən görünəcəm. Necə baxdım? İndi də sizə baxın. Mən də qoy, rahat bilim ki, qaynanam var, qaynatam var. Uşaqlarının nənəsi babası. Niyə bunu eləmirlər ki? O qədər onlara yalvarıb, gözümün suyunu temişəm. Bu evdə neçə aylarla ac oturmuşam, yoldaşımı gizlin Qazaxıstana yollayıblar. O birisi qadına aləmət pulu verilməsin. Gedin zəng eləyək, soruşun. Biz getdiyim, razılığa gəlin, mehribanlıq yaradaq bu ailədə. Siz də bu günlərim elə bir vəziyyət yaradırsınız ki. Hələ çayşmək etmək, gedin o evin yaşamır. Yaşamırsınız, o kişi də düz deyirdi, ayrımsınız. Ayrılsın. Köməkli deyilir. Özü ayrılsın. Onun torpağı da özü ayrılsın. Ay, onun evidir. Nətər o özündən evindən? Nə evidir? Ay qardaş, qurban olum sizə. Onun evidir. Onun evi deyil. Adına yazdırmaqla evi deyil. Yazdırıbsa o oğlundur. İndi sən. O oğlundur. O qızım deyil. O adı. Oğlu ölmüş. Demə, o adı. Niyə qalmır onda? Bu buradan bura. Xaş eləyəm. Onu zəng edək. Ayıb görürüm. Deyil ki. Ayıb görürüm sənə. Çünki bu. Yox, ortanmırsan.
işlərdə də o xanım burada gələndə biz ona söhbət eləmişdik. Efirdən sonra da o qızı mən gördüm. Uşaqları öyrətdi. O uşaqlar babanı təhqir elədi. Mən orada irad bildirdim ki, ay qız, sən uşaqlarını bu cür böyütmə də. Bu uşaqlar babasına bu cür cavab qaytarmamalıdılar. İndi orada efirdə də uşaqları babası çağırdı, ana imkan vermədi uşaqlar gəlsin. O dedi, sən nə bilim, sasqa verib zəhərləyib səni, nə bilim, eləsin yanına getmə. Baba ya da onlar kobu söz dedilər burada. Oradan da mən dedim, ayıbdır, babaya o sözü demək olmaz. Ay Allah. İndi burada o nətər qadındır, onun qadınlığı orada görsən, o evdir bəyən. Mən başa düşəm, o evdə yaşayış var. Orada hansı, o sanitariya, antisanitariya başa alıb gedir. Mehriban xanım özü dedi ki, burada antisanitariyadır. Orada yaşamaq olar. Bəli, bəli. Körpə uşaqlar, orada yaşayır. Özü də gör necə bir nüansdır ki, mən Allahın dostu, öz yoldaşım ora bir süpürcə vura bilmir. Yetirir əlindən alır, deyir sizi belə söyüdəcək. Qoymur onun süpürək. Özü orada necə yaşayır? Qızım, o evə gələ bilmir. Özü kızım. O evdə necə yaşayır? Ay qardaş, uşaqları aparıb, atıb, qoyub, getdi ona. Aydındır, özü, bax, o iyi, qoxun, içində necə? Heç deyicinə də deyil. Ona görə ki, onların dəmirçi kəndində, kətdə, evləri də o gündədir. Ay, bilirsiniz, buyurun atam. Üzr istəyirəm, sözlü kəsirəm. İndi uşaqlar yanınızdadır, yoxsa detdomda? Xeyr, oradadır, detdomdadır. Uşaq, internat məktəbindədir. Mən sizin yerinizə olsam, elə çıxış yolu da köməklik eləyər, onsuz eləyirdi. Məhkəmə yolu ilə, polis yolu ilə gedib o qıraqdakı evi remont eləyərəm, amma şərt qoyaram ki, təmir eləyərəm. Şərt qoyaram ki, uşaqlar bu evdə qalmaq şərti ilə. Məhkəmə yolu ilə razılıq alıb, onu başdan ayıraram. Yoxsa... Mən üzr istəyirəm. Onu ayırsınız, 3 il ömrünüz, 5 il, 10 il ömrünüzü olaraq. Bizə kəlmə icazə verin, xahiş edirəm. Mən istədim, o daşı niyə tökülüb həyətə, gördünüz də. O daşı mən gətirdim, tökdüm həyətə ki, orada bir qəşət düzəldəm. Dədəsi də qalsın, anası da qalsın, bacısı da qalsın, kim qalır qalsın, bax, özünüz də görsünüz. Onun anası ərəbi zəngidir. Allah, adam basıb deyir Allahım, mən kim adam 20-sini cırıq-cırıq eləyir. İndi söhbət ondadır ki, qardaş, başı var dolanım. İndi bunu mən gətdim, niyə? Orada iş görəndə bu qız yetir, mən orada olmamışam. Qız yetir mənim yoldaşımı vır yıx yerə, bütün böyrü başı, baş dəyər daşa, mən də işdə, mən də qardaş, süpürcəsi işləyirəm də, bunu bütün ailəm bilir. İndi mən kiməm, mən dövət, nətərdir, dövlət... Zəhmətinlə işləyirəm. Bu yaşınızda işləyirsiniz, bəli. Yaxşı. İndi mən işdən çağırıblar, gəlmişəm ki, yoldaşım yoxdur, götürüb skoru aparıb. O skorunun hamısının kağızı da var, hər şey də var. Bu adam balinitsə yaşı başını daşa dəydiyi üçün orar. Bunun məhkəmə oldu. Tibbi ekspertizadan keçib tibbi ekspertizadan. Var, tibbi ekspertizadan keçdi. Bəli, bəli, bəli. Polis qarışdı işə. Bəli, hələ polis də qarışdı. Rəyvardə əlinizdə. Məhkəmə doldu, məhkəmədə ona... O yıxılmaqla bağlıdır. Bəli, bəli, bəli. Mən heç bilməm, gedəm, getmişəm balinitsiyə, gedəm ki, orada artıq müstəndik oturub orada. Bütün hərək ondan sonra bu, yazılandan sonra qayıtdı, balinitsiyadan çıxartdım, gətdim. Ondan sonra məhkəməyə verildi. Verdilər bizi məhkəməyə ki, sən belə eləyibsən. Məhkəmədə buna dedilər ki, saha bir il iş kəsilir. Sən niyə belə eləyib? Biz də dedik, ay balam, uşaq var, zat var. Valla, heç nə lazım deyil, amma bunu başa salın ki, belə olmaz da. Mən bir şeyə qeyd edeyim ki... Ona 128-ci maddə ilə iş... Siz bilirsiniz, mən belə deyim də sizə, ötən verilişdə proqramda o sizin gəlininiz, onun atası siz gəlmişdiniz. Bəli, bəli. Burada amma mən olmamışdım. Verilişdən sonra mən elə lider televiziyasına gəlmişdim. Burada efir qutarandan sonra mən görüşdüm. Dedim ki, mən sizdə axı nə məsələdir? Niyə bəs siz barışmırsınız? Gəlin bir sülhə gəlin. Axsaqqalın sizin də həyat yoldaşınız rəhmətə gedib. Bunların hamısını dediyim, hətta Ceyran xanım onu videoya çəkdi bizdə. Mən danışırdım, Vasif müəllim də buradaydı, bizim hüquqşünasımız. Yəni, xanım dedi ki, mən razıyam, kişi mənə imkan vermir. Dedim, necə yəni, gəlin mən baxım bu işə. Yenidən, dedim, amma burada nə danışırıqsa, elə bilməyin ki, efir qutarıb, siz burada Məleh rolunda danışarsınız. Dedim, siz videoya çəkin, yadızdadır da. Siz videoya çəkdiniz, mən danışdım.
Dedi ki, ağsaqqal məni orada yaşamağa qoymur. Dedim, ağsaqqal, onun orada yaşama hüququ var. Dedi, bəli, var. Mən icazə verirəm. Dedim, bir otağı sizə verir. Ağsaqqal dedi, üç otaqdır ev, düzdür? Üç otaqdır. Hətta ağsaqqal dedi ki, ikisini, bir dəqiqə özür istəyirəm, mən danışımda, bunları bilirəm mən. Dedi ki, hətta biri yox, ikisini verirəm mən ona. O qayıtdı ki, ikisini yox, Ümumiyyətlə, yola ayırsın. Dedim, bəs nətər yanı yola ayıra bilər? Balaca bir həyətdir, oradan necə yola ayırsın da? Bu adam vertolyotla gələcək, düşəcək o otağına. Necə ayıra bilər bunu? Dedi, yox, ayrılma, çıxmalıdır, oradan getməlidir. Dedim, mən sizi anlamadım. Mülkiyyətçi o insandır. Sizin orada sadəcə olaraq yaşama hüququnuz var. Bu adam hara getməlidir? Bəli, indi mən sizə bir şey deyim də. Xanım burada məni, yəni əslində güya məni aldatmaq istədi. Xanım, mən amma xanımın tərəfinə danışırdım. Mən nə xanımı tanıyırdım, nə sizi. Amma gördüm ki, xanım, mən bunları deyəndən sonra, siz hə deyəndən sonra, xanım artıq razılaşmadı. Dedi, yox. Dedim, məqsədiniz nədir? Sizin valideynləriniz, qohumlarınız gəlib o evdə yaşamalıdır. Burada yalnız sizin övladınız, iki uşağınız və siz yaşaya bilərsiniz. O adamlar da, yaşlı insanlar da istirahət eləməlidirlər, sakitlik olmalıdır. Şərait bir dənə orada mətbəx var. O mətbəxdən müəyyən olunmuş sayda insanlar istifadə edə bilər də, bu qədər insan orada yaşaya bilməz. Oranın hər bir şəraiti bu insana, bu kütləyə uyğun deyil. Bunu mən belə dedim. O məndən razılaşmadı. Artıq mənə imkan vermədi danışmağa, dayanmadan qışqırdı falan. Dedim, qışqırmaqla heç bir iş yetmir. Fikrinizi yekunlaşdırın, reklamlara ayrılaq zəhmət olmaz. Reklamlardan sonra ardını mən deyəcəm. Ardını deyərsiniz, o deyirsiniz ki, mənə imkan vermirdi, orada heç Mehriban xanım. Reklamlardan sonra talk show-umuz davam edəcək.